Sizin uşağın xəstəliyi nədir? Əməliyyatı hansı həkim eləyəcək? Çingiz! Çingiz! Hə, Bahar, sən onu yaxşı tanımırsan, amma mən yaxşı tanıyıram. Nədir ki bu? Ananızın cavabı. Əvvəllər mənim haqqında bu cür düşünəcəyi də bilmirdim. Bu ev səndir. Amma bir şərtlə razılaşıram. Baş sponsor Baku Electronics və xüsusi sponsor Sopsan Travertino təqdim edir. Ata Ocağı 26 aprel saat 21:55-də Xəzərdə.